Uşaqlıq qanaxmasının ən çox rast gəlinən səbəbləri hansılardır? Uşaqlıq qanaxmasının çoxsaylı səbəbləri vardır, lakin ən sıx rastlaşdığımız səbəblər uşaqlıq daxili patologiyalar, uşaqlıq cismi polipləri, uşaqlığın submukoz miyomları, endometriya qatının qalınlaşması, hansı ki endometrial hiperplaziya deyirik, və daxili endometrioz xəstəlikləridir. Bu xəstəliklər cərrahi ginekoloji xəstəliklərdir və bunların müalicəsi dərman üsulunla aparılmır. Bunların müalicəsi endoskopik üsulla, histeroskopik üsulla 5-10 dəqiqə müddətində tam şəkildə aradan qaldırıla bilir.